Abşeronda yaşayış binasında partlayış olub, xəsarət alanlar var. Bildirilib ki, bugün səhər saat 18:00 radələrində Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə rayonun Masazır qəsəbəsində yerləşən çox mərtəbəli yaşayış binasında partlayış baş verməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti, Abşeron rayon yanğından mühafizə hissəsinin qüvvələri əraziyə cəlb olunub. Hadisə yerində əməliyyat şəraitinin ilkin qiymətləndirilməsi zamanı 7 mərtəbəli yaşayış binasının 3-cü mərtəbəsində yerləşən ümumi sahəsi 67 kvadrat metr olan 2 otaqlı mənzilin eyvanında ilkin ehtimala görə məişət qazının sızması nəticəsində yanğınla nəticələnməyən partlayışın baş verdiyi müəyyən olunub. Hadisə nəticəsində ilkin məlumata əsasən bir nəfər xəsarətlərlə xəstəxanaya aparılıb. Partlayış dalğasının təsirindən mənzilin bir otağının pəncərəsi çərçivəsi yerindən çıxıb, giriş qapısına ziyan dəyib. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən ərazidə müvafiq təhlükəsizlik tədbirləri görülüb. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən tədqiqat aparılır.